Buraxılışımız davam edir. Şəhid vərəsələrinə bir dəfəlik ödəmənin verilməsi prosesi davam edir. Bununla bağlı komissiyanın növbəti iclasında daha 104 şəhidin vərəsəsinə bir dəfəlik ödəmənin verilməsinə dair qərar qəbul olunub. Yeni qərar əsasən 104 şəhidin 162 vərəsəsinə bir dəfəlik ödəmə almaq hüququ müəyyən olunub. Bir dəfəlik ödəmələrin yaxın günlərdə həmin vərəsələrin banka hesablarına köçürülməsi üçün müvafiq işlər aparılır. Hal-hazırda 700-dən biraz artıq şəhid hərbi qulluqçularımızın vərəsələri hələ ki müraciət etməmişdilər. Onların da müraciətləri daxil olma arzılığı nəzərə alınmaqla qısa zamanda emal edilir və bir dəfəlik ödəmələrin verilməsi təmin edilir. Şəhidlərin vərəsələrinin bir dəfəlik ödəmə ilə təminatı proqramı artıq 94% icra olunub. Ümumilikdə 12.268 şəhidin vərəsələrinin bir dəfəlik ödəmə almaq hüququ müəyyən edilib. İndiyə deyə isə 11.700-dən çox şəhidin 17.000-ə dək vərəsəsinə bir dəfəlik ödəmə verilməsi təmin edilib. Hal-hazır ki, tarixi qədər 11.700-dən çox şəhid hərbi qulluqçu və daxili işlər orqanlarına əməkdaşlarının 17.000-dən çox vərəsəsinə bir dəfəlik ödəmənin verilməsi təmin edilmişdir. Qeyd edək ki, ümumilikdə bir dəfəlik ödəmə üçün 135 milyon manat vəsait nəzərdə tutulub. Ülviyyə Zülfüqarova, Cavidan İlhamoğlu, Lider TV.